Dövlət Gömrük Komitəsi və Ümumdünya Gömrük Təşkilatının potensialının gücləndirilməsi üzrə Avropa Regional Ofisinin birgə təşkilatçılığı ilə dəyirmi masa keçirilib. Narkotik vasitələr, psixotrop maddələr və onların prekursorlarının qanunsuz dövriyyəsi ilə mübarizədə qurumlararası əməkdaşlığın rolu mövzusunda tədbirdə bildirilib ki, narkomaniya bugün dünyanı narahat edən əsas problemlərdən biridir. Azərbaycan bu sahədə uğurlu mübarizə aparan ölkələr sırasında da qeyd olunub ki, mübarizə tədbirləri çərçivəsində qurumlararası əməkdaşlığın mühüm rolu var. Bir ayrı qurumların